Bəli. Yeni ildə 2016-cı ilin ilk bazar ertəsində bir daha xoş gördük sizləri və mənə elə gəlir əhvalımız əladır. Gözəldir və bu sizin alqışlarınızdan məlum olur. Bir daha yeni ilimiz mübarək olsun. 2016-cı ilin nəinki bazar ertəsi, elə hər bir günü bizim üçün uğurlu olsun, düşərli olsun, gözəl olsun, belə can deyək, can eşidək. Bir daha bir gürültülü alqışlarla sevimli şov efirləri deyək və ansambl heyəti, mən qardaşlarımın bayramlarını təbrik eləmişəm, elə efir vasitəsilə də təbrik eləyirəm. Tanrı birliyimizi qorusun və ansamblın bədii rəhbəri Nofəz Süleymanov. Aydın, Elvin, Cavan, Ramiz, Rəhman, Səyyab, Bəli, ansambl heyəti ilə də tanış olduq bu yeni ildə. Onsuz da artıq 4-cü ildir ki, tanışsınız hər biri ilə. Eşq olsun və bu gün də yeni ilin ilk bazar ertəsində mən çalışdım ki, elə bir qonaqlar dəvət eləyim ki, yenə də hər il olduğu kimi 2016-cı ildə də sevimli şov sizlərin ürəyiniz olsun. Odur ki, 4 qonağımızın 4-ü də sizin ürəyinizdən gələn mahnıları bugün ifa eləyəcəklər. Birə-bir hamısını indicə çağıracağım. Respublikanın əməkdar artisti və mənə elə gəlir ki, 2015-ci il həmin dəyərli sənətkara sözün əsr mənasında düşərli oldu və böyük fəxri ad aldı. Mən bura böyük fəxarət hissi ilə eləcə çağırmaq istəyirəm. Mənə yaxın olan, doğma olan, əziz olan Respublikanın əməkdar artisti Yusif Mustafayev. Xoş gəlmişsiniz. Yeniniz mübarək olsun və təbii ki, ikinci qonağımızı hazırda dəvət eləyəcəm. Qarabağdan, doğma Qarabağımızdan tanınmış xanəndələrimiz çoxdur. Amma son illərdə bir xanım Qarabağlı müğənni səhnədə göründü, meydana çıxdı və ifası ilə yavaş-yavaş hamının qəlbinə yol tapdı. Arzu Qarabağlı buradadır. Arzu xanım, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Elə bu Qarabağlılar bu nizamı pozmayaq. Qarabağlılardan da doğma Azərbaycanımızın böyük sənətkarlarından birini mən dəvət eləyəcəm və mənə elə gəlir ki, həmin sənətkarın ifası gələndə, onsuz da elə eşidəndə hamı bilir ki, o əvəzsiz avazın sahibidir. Tazir Şahmaloğludur. Tazir mənim, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Və bizim verilişdə hər il aşıqlar olur, aşıqların ifaları olur və mənə elə gəlir ki, 2016-cı ildə onun üçün düşəri olacaq. Çünki mənə elə gəlir ki, balaca iş deyil. Yeni ilin ilk bazar ertəsində, ilk sevimli şov verilişində o gəldi və o gəlib ifa eləyəcək. Əzizimiz, əziz gəlir, aşıq əziz buradadır. Əziz, xoş gəlmişsən. Səfa gətirmişsən. Mən hazırda dəyərli qonaqlarımızın mikrofonunu təqdim edeyim. Oxumaq mikrofonu, danışma mikrofonu deyil. Və ürəyimdən gəlir hansı sözü deyəm və o sözdən sonra mənə elə gəlir ki, eyhamı biləcəksiniz. Hara vururam eyhamı və ifa onda gələcək. Düzdür, deməmişəm hansı ifa hazır olar. Gəlin, hər il olduğu kimi 2016-cı ildə də bir-birimizə can deyək, can eşidək və mehriban olaq. Yeah.
Təşəkkürlər. Mehriban ola və Yusuf müəllim. Siz əyləşmirsiniz, canınız bir bala. Sizlər, rica eləyirəm, əyləşək. Əzizimiz əziz, Arzu xanım və Tacir müəllim. Rica eləyəcəm, çünki bugün qaydaları bir balaca pozacaq. Çünki nə vaxt Tacir müəllim bizim verişdə qonaq olub. Demişəm ki, Tacir müəllim, ilk ifa sizdən gəlsin. Amma bugün istəyirəm Respublikanın əməkdar artisti Yusif Mustafayevdən ifa gəlsin. Özü də hansı ifanı istəyirəm. Bilmirəm indi hansı ifa hazırlamısınız. Amma Yusif Mustafayevin gözəl bir manısı var. Özünə məxsus şəkildə improvizə eləyir. Yavaş-yavaş, biraz yavaş. Yavaş yeri. Bizimkən də yavaş-yavaş. Yazın gözəlliyi güllə söylə. Yazın gözəlliyi güllə söylə. Qışın səhdidə qarla yoxlanar. Sərlanın hünəri vurdu qovla, bağbanın zəhməti varla yoxlanır. Səni aldatmasın nə qara tellər, nə varalı baxışlar, nə də ağ əllər. Yadında saxla ki, əsir gözəllər, güzül qarla, eytibarla yoxlanır. Aman, aman. Yavaş yeri, yavaş yeri.
Təşəkkürlər. Respublikanın əməkdar artisti Yusif Mustafayev və həmişə olduğu kimi yenə mükəmməl ifa. Mən deyirəm elə ifalardan. Bəli. Gedirəm. Amma axırda gedirəm ki, əyləşim. Ay sağ ol. Yenə oxuyam. Dedim ki, axtarsın da sağ ol, axtarmasın da. Yox, sizi həmişə axtaracaqlar. Elə bax burada əyləşən dəyərli sənətkarlara hamının ifalarına ehtiyacı var. Elədimi? Təşəkkürlər. Əzizimiz əziz. Mən deyirəm bir gözəl saz havası da səslənsin. Zamanımız var da hələ ki. Bəli, zamanımız var. Odur ki, saz havası ilə davam eləyirik. Sonra hələ nələr baş verəcək. Burada böyük sənətkarlar əyləşib. Əzizimiz əzizlə başlayaq. Əziz, buyur. Buyurun, dəyərli musiqiçilər.
Aşıq əziz, təşəkkürlər. Əziz, minnətdarıq və təbii ki, bir-birinə gözəl ifalar olacaq və mənə elə gəlir ki, iki Qarabağlı burada Azərbaycanımızın hər bir bölgəsində qurban olum. Amma deyir, qan çəkir də bir köynə daha yaxın Qarabağ bölgəsi. Mənə elə gəlir ki, reklamlardan sonra elə gözəl ifalar olacaq ki, ona görə də mütləq şəkildə demirəm kanalı dəyişin. Əksinə, ekrana bir balaca da yaxın əyləşin. Reklamlar, reklamlardan sonra görüşürük. Heç bilmədik necə sevdik sevəndən, heç bilmədik necə sevdik sevəndən, heç bilmədiyin dinizə ayrılan sən də ki mənim, mən də rahatlaşım, sən də rahatlaş. Bizi bağlayan ip incədən incə, qırılsa düşəcək hərə bir küncə. Bu eşqin çarəsi tək budur məncə, mən ölüm, sən dayan gözlərində yaş. Mən də rahatlaşım, sən də rahatlaş. Bilirəm, bilirəm, qoymuşam iz ürəyində, dözülməz olsa da döz ürəyində. Bu eşqi dəfn edib öz ürəyində, altına bir daş qoy, üstünə bir daş. Mən də rahatlaşım, sən də rahatlaş. Bu zülmün əlindən ölüm mən gərək, dayansın, qəfildən vurmasın ürək. Sən gəlib qəbrimə əlində çiçək, deyəsən bu sözü məzarımda kaş. Mən artıq rahatam, sən də rahatlaş, kömək elə mənə, kömək elə mənə, unudum sən. Gəlməli ki, deyildik biz gəlməsən, bəs sən niyə gəlmirsən? Son görüşə qara nəfəs gəlmirsən, qurban olum. Qurban olum, otur dincən aydınan. Gözlerim
çətin gündüz bu ayrılık baş tutar. Vaxtın varsa gözlə gecəyə ayrılan. Gecə keçdi biz ayrılan. Bilmədik. Gecə keçdi biz ayrıla bilmədik. Ayrılıqdan tez ayrıla bilmədik. Git biraz da döz, ayrıla bilmədik. Bu dəfə də get verəcək ayrıla. Əzim, əzim. Təşəkkürlər, Tazir müəllim. Sağ olun və təbii ki, daha gül alqışlarla Arzu Qarabağlı gələcək hazırda. Buyursun Arzu Qarabağlı və gözəl bir ifa ilə başlayaq. Buyurun. Sakin
Arzu Qarabağlı, təşəkkürlər. Çox sağ olun bu gözəl ifaya görə və təbii ki, növbəti ifa. Elədimi, növbəti ifaya keçəcəyik və növbəti ifa yenə Yusif Mustafayevdən gələcək. Respublikanın əməkdar artisti. Buyurun, Yusif müəllim. Buyurun, buyurun, rica edirəm. Buyurun. Buyursunlar, dəyərli musiqiçilərimiz. Və bir daha, bir alqışlayaq. Thank you.
Aşkım hiç dünyada melek de güzel ar dünya. Teşekkürler Yusuf Hanım, çok sağ olun. Ve tabii ki yine birbirinden güzel ifalar olacak ama reklamlardan sonra. Reklamlar. (Gülüyor)
Daha sonra sponsorlar hakkında danışacağız. Gelsin Aşık Aziz, buyur, buyur. Buyur. Teşekkürler. Çok sağ ol Aşık Aziz ve Aşık Aziz'in ifasından derhal sonra keçin almak isteyen diğer sponsorlarımızdan biri Guix'e. Bir Guix'e alkışlayak. Guix'in ünvanını alkışlar. Ve tabii ki Guix'e hanımlarımızın bir nömrəli köməkçisidir həqiqətən. Çünkü ister ütüləri ilə, ister çaydanları ilə, ister saç fenləri ilə artık hamıya məlumdur. Ve ütülərin özelliğini onu deyim ki, bu ütülər el toxunanda isinir. Eğer el toxunmazsa, qətiyyən isinməz ve soyuq halda kalacak. Ve bu da odur ki, hem enerjiye qənaət eləyəcək, hem de heç bir təhlükəsi yoxdur. Teşekkürler Guix'e deyirik ve mən Araz kardeşime dərin təşəkkürümü bildirmək istəyirəm. Araz. Bayramı mübarək olsun. Araz'ın sayesinde biz her defa efirden sonra səhərsi günü burada baş verenleri anbağın izleyebilirik internet sayfasında. Teşekkürlerimizi bildiririk bize bütün destek olanlara ve növbəti bir ifaya keçid alacağız dərhal. Vaxtımız zamanımız var. Bəli. Odur ki kimden ifa alaq? Tacir mən sizlerden. Gəlsin gözəl bir ifa Tacir Şahmalıoğlu'nun ifasında. We'll be right back.
umurumda değil yaşama dönmek. Sonundan geçerim, sen de vazgeç. Olur mu yaş, inanmaz değil. Canımdan geçerim, sen de vazgeç. Sandım.
Çox sağ olun. Və təbii ki, reklamlara keçid alacağıq. Reklamlardan dərhal sonra yenə gözəl ifalar olacaq və Arzu xanımın gözəl avazı ilə başlayacağıq. Reklamlar.
Thank you.
Təşəkkürlər Arzu xanım. Təşəkkürlər Arzu Qarabağlı və Tacir Şahmalıoğlu, Respublikanın əməkdar artisti Yusif Mustafayev. Təşəkkürlər, möhtəşəm bir ifa. Və təbii ki, hazırda reklamların zamanıdır, elədirmi? Reklamların zamanı hələ ki deyil və odur ki, buyurun. Bəli, bəli. Bugün ancaq yalnız və yalnız ifalara yer ayırdığımız üçün mən istəyirəm bu məqamda bir daha bir gözəl bir ifa gəlsin Yusif. Belə eləyə Yusif müəllim. Rica eləyəcəm sizlərdən sizin o məşhur ana mahnınız. O gəlsin. Olar mı? Yusif Mustafayev buyursun. Zəhmət olmasa hastandım. Gəlin bu növbəli bir alqışlayam onu. Yaşamadım. Yine dana ilaç düşmüş yanıma. Yine dana ilaç düşmüş yanıma. Uşaklık çağımın zamanı gelsin. Lay lay desin qoy mənə şirin şirin. O həzin səsinin sədası gəlsin ayələr. Çağırın qonu yanamı gəl gəl gəl. Zaman qozaldı. Eyliyib qəddini kaman qozaldı. Səni aylar illər yaman qozaldı. Ömrümün baharı dönüb orada.
saçların nə yaman ağar bana. Qırışlar alından yol açı bizə, gözünün nurunu vermişsən bizə. Kaş ki yaza biləm ömrünü yüzə, başın ağrıyanda dönüm loğmana. Saçların nə yaman ağar bana. Bir çəmənsən çiçəyini itirdin, xoş gününü, dincliyini itirdin. Bizdən ötürü gəncliyini itirdin, axırda kül oldun sən yana yana. Saçların nə yaman ağar bana. İsmətindən tazalıqdır, İsmətindən tazalıqdır, ayağa günə uzalıqdır. Üzünə baxam bilmirəm ayaq, anam yaman qazalıqdır, yanam yaman qazalıqdır. Thank you.
Teşekkürler. Ya eləşmirik. Xahiş edirəm. Təbii ki, yenə davam edəcəyik. Mən istəyirəm bu məqamda bizim dəyərli tamaşaçılar arasında əyləşən çox dəyərli bir şəxsiyyət var. Valeh müəllim, Valeh Abbasov. Bir çox mahnıların müəllifidir Valeh müəllim. Valeh müəllim, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Onu da xatır, bir alqışlayaq. Valeh müəllimin mahnılarını burada bir çox dəyərli sənətkarlarımız İfa eləyiblər və Yusif müəllimin də bayaq ifa elədiyi və öncə Bəli.
Bizdə qonaq olan, restoran əməkdarı Balıqlan müəllim də mahnıları əksəriyyətini siz yazmısınız, elədimi? Valeh Abbasov. Bir daha alqışlayaq Valeh müəllim. Çox gözəl bir sənətkardır. Fərqi yoxdur. Cənub, şimal, qərb, Qarabağ, hamı sözümüzündür. Valeh çoxlu mahnıları var. Valeh çox dəyərli bir müğənnidir. Ona görə səndən bir dayı kimi, bizəm məsələn dayınam. Səndən xahiş eləm. Rəhbəriyyətini xahiş edirəm. İmkanlar sonra bir dənə bura dəvət edərsiniz. İnşallah. Xahiş Təşəkkürlər o gözəl mahnılara, bəstələrə görə. Çox sağ olun. Və təbii ki, bizim bir-birinə gözəl ifalar davam edəcək. Ona görə də mən rica elədim ki, hər dörd qonağımız elə səhnədə dayansınlar, elə beləcə də tamaşaçıların gözü də elə ekranda olsun, sevimli şovda olsun. Hazırda reklamlardır. Reklamlar həqiqətən çox qısadır. Odur ki, o qısa aradan sonra elə bu möhtəşəm dördlüyü və bu möhtəşəm ansamblı görəcəksiniz möhtəşəm tamaşaçılarla bərabər. Reklamlardan sonra, reklamlar. Alqışlarla başladıq və təbii ki, söz verdiyim kimi qısa fasilədən sonra yenə bu möhtəşəm dördlü, dörd qonağımız buradadılar və odur ki, möhtəşəm sevimli şov ansamblı ilə yenə ifaları olacaq. Mən bir daha dərin təşəkkürlərimi bildirmək istəyirəm bizim verilişin baş sponsoru Karela boyalarına. Həqiqətən bu günlərə ev təmiri ilə məşğul olanlardan soruşsanız, mütləq şəkildə boya zamanı gələndə yalnız və yalnız Karella'nın adını çəkəcəklər. Çünki həqiqətən də bizim baş sponsorumuz Karella boyaları öz keyfiyyəti ilə öz fərqliliyini göstərib. Və təbii ki, mən Araz qardaşıma bir də minnətdarımı bildirmək istəyirəm. Bax, burada anban çəkilən şəkilləri, videoları sabahdan etibarən biz Facebook səhifəsində görə biləcəyik. Və mən minnətdarımı bildirəm bugünkü qonaqlarımıza. Resulqan Əməkdar Asisi Yusuf Mustafayev. Yusuf müəllim, çox sağ olun, var olun. Hər dəfə gəlişinizlə elə ifanız o heç. İfanıza söz ola bilməz. Bir aparıcı müğənni kimi o qədər isti münasibət göstərirsiniz ki, həqiqətən sonradan Tacik mənim deyirəm, məni deyirəm. Özümü deyirəm. Ki isti münasibət göstərirsiniz və eləcə də digər dəyərli qonaqlarımızla da eləcə isti münasibətiniz olur. Var olun bu gözəl münasibətə görə. Mən dərin minnətdarımı bildirmək istəyirəm Tacir müəllimə. Tacir müəllimə nə vaxt biz dəvət eləmişiksə, o zaman həqiqətən mən bilmişəm ki, tamaşaçılar sözün əsl mənasında əsl mahnıdan, əsl musiqidən zövq alırlar. Arzu xanım, minnətdarıq gəldiyinizə görə, eşq olsun sizlərə. Əzizimiz əziz və var olsun əziz qardaşım da. Alqışlayaq hər dörd qonağımızı bir daha. Və təbii ki, bir daha, bax, burada əyləşən hər bir tamaşaçının, canlı-canlı bizlərlə olan tamaşaçıların yeni ilini təbrik edirəm. Neçə belə illərə çıxaq, hələ yeni ilimiz yenicə başlayıb, 2016 yenicə başlayıb. Qoy uğurlu olsun, necə ki, hər həftənin birinci günü çal-çağır yaşayırıq, təntənə yaşayırıq, sevilmiş o da. Hər günümüz belə olsun, hər bir gələn tamaşaçı. Eşq olsun sizlərə. Təşəkkürlər. Çox sağ olun. Mən sizlərə hələlik deyirəm, gələn həftənin birinci gününə qədər ifalarla davam edirik. Buyurun. Ay Mikail, 2015-də mən əməkdarlar saldım, qoy ürəyimdəki söz deyim. Allah eləsin ki, tacir elə belə sənətkar deyil, tacir... İnşallah. Cəngavərdir, 2016-da sən də əməkdarlar olasan inşallah, tacir. Allah o günü qismət eləsin. Buyurun, gəlin. Bir zaman... Vertinden
Thank you.